19-21 aprel tarixlərində Bakıda Səhiyyə Nazirliyi və Elmi Tədqiqat Kardiologiya İnstitutunun birgə iştirakçılığı ilə 1-ci Türk Dövlətləri Kardioloji Qurultayı keçirilib. Ümumilikdə 3 gün davam edən qurultaya 1000-dən çox yerli və xarici mütəxəssis qatılıb. Tədbirdə Türk dövlətlərini təmsil edən səhiyyə qurumlarının rəhbər şəxsləri, millət vəkilləri, alimlər, tibb müəssisələrinin nümayəndələri və kardiologiya sahəsində ixtisaslaşmış cəmiyyət rəhbərləri iştirak edib. 1-ci Türk Dövlətləri Kardioloji Qurultayının keçirilmə təşəbbüskarı Elmi Tədqiqat Kardiologiya İnstitutunun direktoru Professor Gülnaz Dadaşova Səhiyyə televiziyasında müsahibəsində ilk dəfə keçirilən mötəbər tədbirin əhəmiyyətini vurğulayıb. Hesab edirəm ki, bugün Azərbaycanın səhiyyəsinin tarixində, ümumiyyətlə Azərbaycanın tarixində yəni çox belə yadda qalan bir hadisə olan bir gündür. Çünki biz bugün bu möhtəşəm Gülüstan Sarayında bizim ulu öndərimizin yaratdığı, bünövrəsini qoyduğu və çox möhtəşəm tədbirlərin şahidi olan bu Gülüstan Sarayında 19-21 aprel tarixlərində birinci Türk dünyası kardioloqlarının qurultayında hal-hazırda sizinlə görüşürük və bu qurultay 3 gün ərzində davam edəcək. Həm bilimsel anlamda elm adamlarının, həm Türk dünyası ölkələri olan Türkiyə, Azərbaycan, Özbəkistan, Qırğızistan, Qazaxıstan, Türkmənistanın səfirlikləri, eləcə də o ölkələrin aparıcı mütəxəssisləri bu tədbirdə iştirak edirdi. Tədbirin Azərbaycan Respublikası Səhiyyə Nazirliyi tərəfindən 51 bal ilə akreditasiya olunması və eyni zamanda tədbirin internet yayımının, simpozyumların, iclasların internet yayımının olması davamlı tibbi təhsil üçün çox unikal bir zəmin yaradır. Elə isə bilirəm ki, bizim cənab nazirin qeyd elədiyi kimi bu tədbirlərin qürur duyucu bir hissdir ki, bu ilk dəfə olaraq Azərbaycanda həyata keçirilir və bu tədbirin ənənəvi olaraq digər Türk dövlətlərində keçirilməsi planlaşdırılır. Professor Gülnaz Dadaşova qeyd edib ki, qurultayın proqramına yeni tibbi texnologiyaların və fundamental tibbin nailiyyətlərinin tətbiqinin praktik aspektlərinə həsr olunan plenar və bölmə iclasları, orijinal tədqiqatların nəticələri, real klinik təcrübədən olan hallar əsnasında klinik müzakirələr, debatlar və klinik tövsiyələr daxildir. Qurultayın nəzdində həm elmi konferanslar, həm debatlar, həm orijinal klinik tədqiqatların nəticələri, eləcə də ilk dəfə olaraq Azərbaycanda innovativ kurslar robotik cərrahiyyədə, minimal kardioloji, invaziv kardiologiyada olan EVARD, EVARD, TAVI kursları çox ciddi marağa səbəb olmuşdur və Respublikamızın bütün bölgələrindən çox fərəhli bir haldakı qurultaya iştirak etmək istəyən minə qədər kardiolog, kardiocərrah, eləcə də terapevtlərin bir arada olması və insanlarda bir bayram əhval ruhiyyəsində olması, Türk birliyi, Türk qardaşlığını bir yerdə görmək mənə elə gəlir ki, hər kəsi çox mutlu etdi. Elmi Tədqiqat Kardiologiya İnstitutunun direktoru Türk dünyası üçün tarixi əhəmiyyət kəsb edən bu qurultayın bütün dünya səhiyyəsinin daha sürətli inkişafı üçün zəmin yaradacağına diqqət çəkib və davamlı olacağına ümidini ifadə edib.